Azərbaycanın İrandakı səfirliyinə terror hücumu nəticəsində mühafizə xidmətinin rəisi baş leytenant Orxan Əskərovun şəhid olmasından 40 gün ötür. Bununla bağlı Gəncədə mərasim keçirilib. Mərasimdə şəhidin ailə üzvləri, yaxınları, Gəncə şəhəri və ətraf rayonların ictimaiyyət nümayəndələri iştirak edib. Hal-hazırda istintak edilir dövlət səviyyədə. İran dövlət tərəfindən hələ bir tədbir görülmürdü. Yəni mənim bildiyim bu qədərdir. Bax ki, bu məsələ ölkə rəhbərliyinin ciddi nəzarətindədir. Yəqin ki, bir nəticəsi olacaq. Mən də istəyərdim ki, söhbətsiz ki, bu terror hadisəsini törədən şəxslər ciddi cəzalandırsın. Çünki bu terror dövlətinin qabağını almasa bu mümkün olmayacaq. Qeyd edək ki, 2023-cü ilin yanvarın 27-sində Azərbaycanın İrandakı səfirliyinə terror hücumu olub. Kalaşnikov markalı avtomatla silahlanan şəxs mühafizə postunu yararaq səfirliyin mühafizə xidmətinin rəisi baş leytenant Orxan Əskərovu qətlə yetirib. Daha iki nəfəri yaralayıb. Yanvarın 29-unda Azərbaycanın İrandakı səfirliyinin əməkdaşları və ailə üzvləri Bakıya təxliyə olunub. Eyni zamanda diplomatik nümayəndəliyin fəaliyyəti tam dayandırılıb. Terror hücumu nəticəsində şəhid olan Orxan Əskərov yanvarın 30-unda 2-ci Şəhidlər Xiyabanında dəfn edilib. Ölkə başçısının sərəncamı uyğun olaraq şəhid Orxan Əskərov ölümündən sonra vətən uğrunda medalına layiq görülüb.